Tiflis'te paralara gitmiştim sen. Değil ya, orada geçen kukla müziği var. Benim yaşımda kuklalardan maraqlanmak tabiidir. Bəs sen nereye gitmek istiyorsan? Kükürtü hamamlara istiyerdim. Bir de Taglauri restoranı. Təəssüf ki, nə kuklalar muzeyinə, nə də kükürtlü hamama getmək imkanı olmadı. Ümumiyyətlə, Tbilisiyə yollanarkən əvvəlcədən gəzintilərin vaxtını və marşrutunu planlaşdırmağı çalışmayın. Bu şəhərin öz ritmi var. Amma gəlin hadisələri tələsdirməyək. Əslində, Tbilisidə tələsmək heç mümkün də deyil. Burada həyat su axarı kimidir, laf gürcü xalq mahnıları kimi. Dünyanın aynasında Gürcüstan paytaxtı Tbilisidir. Tbilisi qədim və gözəl şəhərdir. Bu yaxınlarda bu şəhər 1500 yaşını qeyd etdi. Əlbəttə bu 1500 ildə Tbilisinin başı bəlalarda çəkilir. Lakin bugün Tbilisi gündən günə daha da gözəlləşən şəhərdir. Gəlin onunla yaxından tanış olaq. Tbilisinin yaranması barədə ən populyar rəvayət belə səslənir. Qədim zamanlarda Gürcü çarı Vaxtan Qorqosal ova çıxıbmış. Birdən o qəribə bir heyvan görür və sevimli şahinini açıb onun dalınca uçurdur. Ov quşu şikara çatıb onu parçalayır. Lakin ovçular hadisə yerinə çatana qədər həmin heyvan qaynar bulağın sularında yunub dirilir və qaçıb canını qurtarır. Yerdən qaynayıb çıxan bu suyun nə qədər şəfalı olduğunu görən hökmdar burada şəhər salmağı qərar alır. Adını da Tbilisi qoyur. Tbili Gürcü dilində isti, si isə bulaq, su deməkdir. Bir sözlə isti su.
nəsə tanış gəlir. Bu gün Tbilisi müxtəlif əsrlərin, mədəniyyətlərin, dinlərin qovuşduğu tolerant bir məkandır. Bu şəhərlə tanışlığı əlbəttə Rustaveli prospektindən başlamaq gərəkdir. Uzunluğu 1,5 km olan prospekt Şata Rustaveli ilə Azadlıq meydanlarını birləşdirir. Şata Rustaveli 12-ci, 13-cü əsrlərdə yaşamış Gürcü şairi, mütəfəkkiri və dövlət xadimidir. Onun Pələng dərili pəhləvan epik poeması Gürcü yazılı ədəbiyyatının incisi sayılır. Maraqlıdır ki, şairin həyatı barədə dəqiq məlumatlar yoxdur. Hətta ölümü barədə də müxtəlif fərziyələr var. Bir rəvayətə görə Tsaritsa Tamaraya dəlicəsinə aşiq olmuş Rustaveli könüllü olaraq manastıra daxil olmuş və burada ömrünü başa vurmuşdur. Başqa mənbələr onun elə Tamara tərəfindən boynunun vurulduğuna işarə edir. Rustaveli prospektində bir çox dövlət orqanları, ictimai qurumların binaları, çoxsaylı mədəniyyət ocaqları yerləşir. Onların arasında parlament binası, Kaşveti kilsəsi, Milli Elmlər Akademiyası, opera və balet teatrı və başqa binalar seçilir. Burada çoxsaylı butiklər, şərab mağazaları alıcıları cəlb etmək istəyir. Lakin turistləri daha çox mallarını açıq havada sərgiləyən bədii suvenirlər bazarı maraqlandırır. Burada bəzək əşyalarından tutmuş xəncərə qədər nə istəsən tapa bilərsən. Satıcılar iddia edir ki, istənilən mala rəsmi bədii salondan arayış da veriləcək. Ölkəni tərk edərkən gömrük orqanları ilə problem olmasın. Şəhərə axşam çoxsaylı turistlər və Tbilisi sakinləri də Rustaveli prospekti ilə gəzişməyi çox sevirlər. Gündüz və gecə həyat qaynayır. Burada post-punk davranışlı gənclər ilə yaşlı nəslin nümayəndələrini yanaşı görmək mümkündür. Və bu qonşuluqda da özəl bir tolerantlıq var. Hamı çalışır ki, səbirli olsun, özünün həyat tərzini kimsəyə diktə etməsin. Parlament binasının yaxınlığında kitab satılan cərgələr yerləşir. Maraqlıdır ki, burada Hitlerin də, Stalinin də dırnaqarası ölməz əsərlərinin alıb mütaliə etmək olar, amma heç kim almır. Tbilisi metrosu da elə sanki Stalin dövründən yadigar qalıb. Rustaveli prospektinin mərkəzində bir maraqlı yer də var. Səsküylü küçədən cəmi bir neçə addım kənara etmək kifayətdir ki, olduqca sakit və kompakt bir parka rast gələsən. Bu çəmənlərin, güllərin arasında sanki başqa zamana düşürsən. 1844-cü ildən 1917-ci ilə qədər burada Rus çarının Qafqazdakı elçisinin iqamət yaxı yerləşibmiş. Sonra isə Sovet İmperiyası dövründə bura pionerlər evi olub. İndi isə bağlıdır. Amma deyəsən elə o vaxtlar pioner olmuş bugünün pensionerləri burada toplaşıb dərdləşməyi çox sevirlər. Riki parkından Mtasmenda dağına qalxmaq üçün kanat yolundan istifadə edirik. Burada əvvəllər də belə nəqliyyat var idi. Lakin 1990-cı ildə ağır qəza baş vermiş, 20 nəfər həlak olmuş, 15 nəfər yaralanmışdır. Yeni kanat yolu 2012-ci ildə istifadəyə verilib və bütün təhlükəsizlik tələblərinə cavab verir. Amma doğrusu kabinə minib havaya qalxanda, hətta hündürlükdən qorxmayan adamda da ürək döyüntüsü tezləşir. Kabində 8 nəfər yerləşir. Giriş haqqı bir nəfər üçün 1 laridir. Səhər saat 11-dən axşam 11-ə qədər bu hava tramvayından Tbilisini seyretmək olar. Yuxarı dayanacaqda
Bilisinin qəlbi, ruhu sayılan Narigala qəsridir. Qalaya çatmazdan qabaq, dağın əl çatmaz enişində budaqlarına rəngarəng əskilər sarınmış, qəribə bir ağac diqqəti cəlb edir. Bu işdə küləyin işi deyil, Tbilisidə belə küləklər olmur. Bu əskiləri ağacın budaqlarına insanlar sarıyıb düyünləyir. Deyirlər ki, bu zaman ürəyində hansı arzu varsa, Çin olacaq. Такой лазурный небосвод сияет только над тобой. Тбилиси мой любимый и родной. Тбилиси найна, бу Нарыгаланын чок мараклы тарихи бар. Narigalanın tarixi əsrlərin dərinliklərinə aparır. Elə ilk baxışdan bu qala hündür, əlçatmaz divarları və günbəzləri ilə diqqəti cəlb edir. Tasmenda dağının zirvəsində yerləşən qaladan tamaşa edəndə bütün şəhər sanki ovucunun içindədir. Tarixçilər Narigalanın özəlinin 4-cü əsrdə qurulduğunu söyləyir. Deməli, o Tbilisi ilə həmyaşıddır. Bəlkə də hətta daha yaşlıdır. İlk vaxtlar onun adı Şuristik olub. Tərcümə etsək, Qibdə edilən qala. Sonralar Manqol-Tatar əsarəti illərində buranın adı Narın qalaya dəyişdirilib. Yəni kiçik qala. 7-ci 12-ci əsrlərdə şəhər inkişaf etdikcə qala da böyüyüb. Onun divarları Kür çayına qədər çatıb. Qeyd edək ki, o vaxtki qalalarda mütləq gizli giriş-çıxışlar və su təchizatı sistemi olurdu. Sıldırım qayaların üstündə yerləşdiyindən qalanı almaq çətin idi, lakin zaman-zaman alınırdı və dağıdılırdı. 1827-ci ildə isə ona güclü zəlzələ böyük ziyan vurub. Narigala 1966-cı ildə arxeoloji qazıntılar zamanı aşkarlanıb və sonra restavrasiya olunub. Bu gün onu yadelli işğalçılardan yox, dağıdıcı zamanın təsirindən xilas etməyə çalışırlar. Tasmenda dağından enmək üçün yenidən kanat yolundan asılmış kabinə minirik. Aşağıda köhnə Tbilisinin damları qəribə naxışlı bir xalçaya bənziyir. Nədənsə 25 il qabaq artıq dağılmağa başlayan SSR-nin ən səs-küylü filmindən bir mənzərə yadıma düşür. Filmin adını xatırlayırsınızmı? Assa. Deyirlər, Tbilisi şəhər deyil, həyat tərzidir. Yerli kişilər iddia edir ki, Tbilisidə təkcə yeyib içib söhbət etmək üçün 2 gün də çatmaz. Şəhəri gəzib görmək üçün isə ən azı 1 həftə vaxt lazımdır. Bizim bu qədər vaxtımız olmasa da, Tbilisinin ən önəmli, ən xarakterik yerlərini gəzməyə çalışdıq. Belə yerlərdən biri köhnə şəhərdir. Bu şəhərin o hissəsidir ki, vaxtı ilə qala divarları ilə əhatə olunmuşdu. Bu, o köhnə şəhərdir ki, 1795-ci ildə yadellilər tərəfindən tamamilə yandırılmışdı. Odur ki, indiki binaların yaşı o qədər də çox deyil. Ümumiyyətlə, Tbilisidə tikililər o qədər də uzun yaşamır. Buna həm yumşaq torpaq, həm də çoxsaylı zəlzələlər səbəbdir. Lakin köhnə şəhərin ruhu yaşamaqdadır. O şəhərin ki, mərkəzi meydanında tacirlər səhərdən axşama kimi alver edirdi. O şəhərdə ki, kilsələr məscidlərlə, məscidlər isə kükürdü hamamlarla qonşuluq edirdi. Bu gün turistlər köhnə şəhəri gəzməyi çox xoşlayırlar. Burada suvenir dükanları, çoxsaylı kafelər yerləşir. Ənənəvi gürcü xəngərxanaları Yaponiya və İtalyan mətbəxləri ilə, qədim İran xalçaları isə avangard rəsm və heykəltaraşlıq əsərləri ilə qonşuluq edir. Чемо си годило, цодаце матхаре, Чемо варц главо, джерар гаматиро, Чемо седаравин арадиро.
Deyirlər, hər hansı işə başlamazdan qabaq toy mərasiminə rast gəlmək xoş əlamətdir. Proqramın çəkilişinə başlayarkən biz köhnə şəhərdə toy gördük. Cavanları təbrik etdik və ayrıldıq. Hardan bilək ki, tezliklə yola düşəcəyimiz Ananuri qalasında bu cütlüyün toyuna bir də rast gələcəyik. Mano geçebe şüyle Pitko simediz Medzle pan Madram çen zgoşi vinici çuma Bələdçimiz Tbilisili dostum Mamuka Cancıqavadır. O iş adamıdır, inşaat materialları sahəsində çalışır. Lakin bizim Tbilisidə olduğumuz günlər bütün işlərini təxirə salıb şəhərini bizə göstərməklə məşğuldur. Hazırda biz Tbilisi ilə Vladikavkazı birləşdirən hərbi gürcü yolu ilə dağlara yollanırıq. Tbilisidən 70 km məsafədə mənzərəli dağ gölünün sahilində sıldırımlı qayaların üstündə Ananuri qalası yerləşir. Qala erkən feodalizm dövründə müdafiə məqsədi ilə inşa olunub. Burada sanki təbiətin özü düşmən həmlələrini dəf etmək üçün şərait yaradıbmış. Məhz buna görə 17-ci əsrdə Duşetçi adlanan şəhərin astanasında eris dağlar belə qalanın olmasını vacib biliblər. 19-cu əsrin əvvəlində Gürcüstan Rusiya ilə birləşdikdən sonra bu qala strateji rol oynamağa başlayır və burada Rus qarnizonları yerləşdirilir. Hətta hərbi baza inşası planlaşdırılır. Lakin bu plan olaraq da qalır. İllər keçir, Ananuri tədricən dağılmağa başlayır. Bugünə qədər qalanın kiçik bir hissəsi, citadel və fəaliyyətdə olan kilsə toxunulmaz qalıb. Obyekt UNESCO-nun dünya əhəmiyyətli irslərinin siyahısına daxil edilib. Deyirlər, bütün bu cür qala və qəsirlərdə mütləq gizli yeraltı tunelləri nəzərdə tutulub ki, qalanın alınma təhlükəsi yaranarsa sakinlər qaçıb canlarını qurtara bilsinlər. Mən fürsətdən istifadə edib bu nəzəriyyəni praktik baxımdan sübuta yetirməyə çalışdım. Amma nə quyunun dibində, nə də zirzəmilərdə belə tuneldən əsər əlamət görmədim. Qapılardan birinin arxasında isə əsl skelet pusquda dayanmışdı. Artıq tanış olduğumuz gəlin və bəy məhz buradakı kilsəyə kəbin kəstirmək üçün təşrif buyurublar. Ananuri turist obyekti kimi daim diqqət mərkəzindədir. Turistlər həvəslə buranı ziyarət edir, sonra yaxınlıqdakı əşya bazarından yadigar suvenirlər, milli geyimlər almağı xoşlayırlar. Biz isə çəkilişi bitirib geriyə Tbilisiyə yollanırıq. Yolumuz Mtasvindi dağınadır. Gürcü dilindən tərcümədə bu müqəddəs dağ deməkdir.
ətəyində David Ada kilsəsi yerləşdiyindən ona belə deyirlər. Bələdçimist Tbilisini bizə sanki canlı xəritədə göstərir. Burada doğrudan da xəritəyə bənzər görüntü var. Tbilisi stadionu, filarmoniyası aydın görünür. Birdən şəhərin kənarında nəhəng uçan boşqab görürük. Adətən yat planetlilər beləsindən istifadə edir. Mamuk əmi bizi sakitləşdirir. Sən demə bu fövqəladə hallar nazirliyinin binasıymış. Bu isə Tiflisin tələgülləsidir. Bu güllə təzə deyil, 1972-ci ildə qurulub. Mutatsminda dağının zirvəsində yerləşən teleqüllənin dəniz səviyyəsindən yüksəkliyi 719 metr, dəmir konstruksiyanın özünün hündürlüyü isə 275 metrdir. Deyirlər, 1994-cü ildə güllədə yangın baş verib, bir sutka ərzində televerilişlər yayımlanmayıb. Bura uşaqlar üçün əyləncə mərkəzidir. Burada bir qəhrəman var, heç bilmək olmur bu nədir belə, amma qulaqlarından çubraşka oxşayır. Sən demə Bambora 1963-cü ildə premyerası olmuş Gürcü cizgi filminin baş qəhrəmanı imiş. 50 il keçməsinə baxmayaraq Gombul gülməli personaj populyarlığını itirməyib. Bu əyləncə mərkəzinin xəritəsidir. Məni daha çox ekstremal əyləncə maraqlandırır. Və deyəsən, mən bura gedəcəm. Deyəsən, burada ən ekstremal əyləncə budur. Amma bu gün işləmir. Bəxtim gətirib. Deyirlər, eşşək hər yerdə palçıq tapar. Mən ekstremal əyləncə tapmasam da eşşək tapıb belində gəzintiyə çıxdım. Amma bu adi, tərs, palçıq axtaran eşşək deyil. Əsl şoucudur. O dəfələrlə filmlərə, reklamlara çəkilib, efirlərə çıxıb. Sahibinin dediyinə inansaq, hətta internetdə adına klasnikda öz səhifəsi də var. Görəsən, neçə nəfər onunla bir sinifdə oxuyub. Amma eşşək olanda nə olar? Ağlı heyvandır. Yanında şəkil çəkdirməyə 2, belində gəzdirməyə isə 3 lari tələb edir. Təəssüf ki, bu heç də ekstremal idman deyil. Əksinə, bu ən təhlükəsiz nəqliyyat vasitəsidir. Beləliklə, Bamburanın parkı kreativliyi ilə seçilir. Özü də bu kreativlik bütün obyektlərdə hiss olunur. Əlbəttə, tamaşaçıları Tbilisi yaxınlığında yerləşən Rustavi avtomobil bazarı yəqin ki, maraqlandırır. Xüsusən də avtomobilini yeniləmək istəyən tamaşaçıları. Bu nəhəng avtomobil bazarı 2009-cu ildən fəaliyyət göstərir. Maraqlıdır ki, bu layihəni Ukrayna biznesmenləri həyata keçiriblər. Bazarın ümumi sahəsi 22 hektardır. Bura tam bir şəhərdir, yolları, səkiləri, qazonları ilə. Bazarda texniki servis, avtoyuma mərkəzləri, otel və restoranlar, mağazalarda işləyir. Şübhəsiz minlərlə avtomobilin arasında axtardığını tapmaq asan iş deyil. Məhz buna görə Avtopapa internet portalı açılıb. Bazara gətirilən avtomobil dealerin arzusu ilə dərhal bu resursda özünə yer tapır. Beləliklə, maşın axtaran əvvəl kompüterdə istədiyini arayır, seçim edən kimi bazara çıxıb avtomobillə əyani tanış olur.
Avtomobil alarkən lazımi olan sənədləri hazırlamaq, gömrük prosedurlarını keçməkdə yardımcı olmaq üçün xüsusi agentlikdə fəaliyyət göstərir. Orada çalışan professionallar bir neçə dəqiqə ərzində bütün formal məsələləri həll edib sənədləri qaydaya salırlar. Avtomobili alan rəsmi olaraq bütün ödənişlərini həyata keçirib yola düzələ bilər. Rustavi avtomobil bazarı Qafqazda ən iri belə ticarət obyektidir. Sülh körpüsü tarixi Tbilisini müasir Tbilisi ilə birləşdirərək simvolik məna daşıyır. Bu körpü son illərdə Gürcüstanda həyata keçirilmiş ən iri miqyaslı layihələrdən biridir. Körpünün uzunluğu 156 metrdir. Onun layihəsini iki əcnəbi mütəxəssis işləyib hazırlayıb. İtaliyalı memar Michel Deloci və fransalı işıqlandırma üzrə mühəndis Philip Martina səylərini birləşdirib unikal tikili yaratmağa nail olublar. Əlbəttə Gürcüstan hökumətinin sifarişi ilə. Körpünün olduqca maraqlı forması var. Kimsə onu ox atan yaya, kimsə dəniz dalğasına oxşadır. Bu körpü xüsusən qaranlıq düşəndə sirli-sehirli görülür. Onu 240 sensorla idarə olunan 30 min lampa işıqlandırır. Bu lampalar hər saat insan orqanizmdə olan kimyəvi elementlərdən birinin adını Morze əlifbası vasitəsilə ətrafa xəbər verir. Mənası odur ki, dərisinin rəngindən, dilindən, dinindən asılı olmayaraq bütün insanlar bərabərdir. Bax, həmin o dediyimiz tolerantlıq məsələsi bu körpüdə də əksini tapıb. Körpünün yaxınlığında yenidən qurulmuş Riki Parkı yerləşir. Parkın forması Gürcüstanın xəritəsini xatırladır. Cığırlar isə müxtəlif regionları birləşdirir. Burada hamının diqqətini cəlb edən musiqili, qalaqrafiyalı 3D effektli fontandır. Biz ona həm gündüz, həm də gecə tamaşa etdik. Proqramın əvvəlində qeyd etdiyimiz kimi Tbilisiyə yollanarkən əvvəlcədən vaxtı və marşrutu planlaşdırmağa cəhd etməyin. Heç bilirsiniz niyə? Çünki vaxtınızın böyük bir hissəsini masa arxasında keçirməli olacaqsınız. Əvvəla, gürcülər bizim kimi qonaqpərvər, duz çörəli insanlardır. İkincisi, onlar masa arxasında təkcə yeməyi yemir, ünsiyyət qururlar. Gürcülər üçün yemək prosesi olduqca vacib məna daşıyır. Burada nahar o qədər uzun çəkə bilər ki, hiss olunmadan şam yeməyinə çevrilər. Və əgər siz tələsdiyinizi deyib məclisi tərk etsəniz, xətirlərinə dəyərsiniz. Taglauri restoranında gürcü xəngəli və acariya xaçapurisini sifariş veririk. Fürsətdən istifadə edib, xəngəlin hazırlanma prosesini bununla maraqlanan tamaşaçılara göstəririk. Restoranın baş aşbazı özü bunu etdi, amma şərt qoydu ki, yalnız əllərini göstərək.
Mamuk əmi bu xörəyə necə yemək lazım olduğunu göstərir. Gürcü xəngəlinə əslində ənə yemək lazımdır. Gürcülər çox istiotlu yeməklərə meyillidirlər. Mən qeyd etməliyəm ki, Gürcü mətbəxinin əksər yeməkləri təkcə istiotlu yox, həm də xəmirli və yağlıdır. Odur ki, buraya səyahətdən sonra mütləq pəhriz saxlamaq lazım olacaq. Acari xaçapurisi belə yeyilir. Bilisdə Taqlauri restoranları geniş bir şəbəkədir. Demokratik şəraiti və qiymətlərinin sayəsində olduqca populyardır. Əsl xalq restorandır. Burada belə rəqsləri hər gün görmək olar. Nahardan sonra mənə elə gəlir ki, mən ömrümdə bir daha acmayacağam. Lakin bizi qarşıda şam yeməyi gözləyir. Köhnə dəyirman adlanan bu restoran daha çox tətbiqi incəsənət muzeylərini xatırladır. Əslində, bura Tbilisinin ən elitar restoranı sayılır. Mamuk əmi tamadalıq edir. Bu gürcülər üçün vacibdir. Tamadasız masa ola bilməz. Mən fürsətdən istifadə edib, onun oğlu Georgi ilə müsahibə almaq istəyirəm. O hələ ki hazırlaşır. Qonşu masada Rusiyada populyar müğənni kimi tanınmış Diana Qurskaya ad gününü qeyd edir. Sən demə o gürcü imiş. Xalq mahnılarını restoranın vokal ansamblinin əhatəsində məharətlə ifa edir. Ümumiyyətlə, gürcülərin çox səsli, polifonik infaları adamı uzaqlara aparmağa qadirdir. Sonra ansambl üzvləri bizim masaya yaxınlaşır. Deyəsən, burada belə ənənə var, qonaqlara mahnı töhfələri bəxş etmək. Oh.
Can you speak Georgia national songs? Yes, I can. Sən də Gürcü xalq mahnılarını bilirsənmi? Bəli, bilirəm. Yaxşı, bəs əsl Gürcü milli mahnılardan, rəqslərdən başqa daha nələri bacarmalıdır? Mən deyə bilərəm ki, əsl Gürcü xalq mahnılarını, rəqslərini ifa etməyi, xingəl və kabab yeməyi bacarmalıdır. Amma əslində bütün bunlar vacib deyil. Yəni əsl Gürcü mahnı oxumağı, rəqs etməyi bacarmaya da bilər, lakin o mütləq vətənini sevməyi və böyüklərə hörmət etməyi bacarmalıdır. Mən müsahibimlə söhbəti bitirənə qədər kollegam Gürcü ansambli ilə necə dil tapdısa bilmirəm. Amma onlar gitaralarını kökləyib bizim xalq mahnımızı ustalıqla ifa etdilər. Gamigebs khvaze meta chemo patara chem sikhvar ustaltsnebs damijere Tbilisi səyahətimiz də belə başa çatdı. Həm də təkcə Tbilisi yox, Vilnius, Berlin, Brüssel, Paris və İstanbulu əks etdirən Dünyanın Aynası proqramının ilk silsiləsi bu gün yekunlaşır. Heyf ki səyahətlər nə vaxtsa başa çatır. Heyfsiləmi ayna, ən maraqlı səyahətlər hələ qarşıdadır. Sentyabrda Dünyanın Aynasında görüşənə qədər. Çvenik zada pilik epi mogna trebia Romartovebs es ucilu game hebia Şeze pikrebi tam tenebia Kulit şenia çvens galakşi kvala saksos Es istoria Ratki poves kvaze pikri Arab konia Şeze pikrma amifolia